Artıq Xınalıq və Köç yolu ərazisi təkcə xalqımızın yox, həm də bütün bəşəriyyətin dünya irs siyasi hesab olunur. Xınalıq və Köç yolu Azərbaycanda UNESCO-nun ümumdünya irs siyasına daxil edilən 4-cü mədəni irs ərazisidir. Köç yolunun keçdiyi ərazilərdə özünə məxsulluq inkişaf etdiriləcək. Məqsəd isə yolun yerləşdiyi ərazinin qorunması və burada turizmin inkişaf etdirilməsidir. UNESCO-nun ümumdünya irs siyasına daxil edilən irs ərazisi 6 inzibati rayondan keçməklə 45 min hektara yaxın sahəni və bufer zonadan ibarət olan böyük bir mədəni landşaft əhatə edir. Burada köçərlərə aid qədim tarixi qəbirsanlıqlar, müqəddəs yerlər, pirlər, tarixi körpülər, bulaqlar kimi maddi mədəniyyət nümunələri var. Quba rayonunun, Şamaxı rayonunun, Hacqabul və Abşeron rayonlarının bir sıra kəndlərin əraziləri həmin bu dünya irs ərazisinə daxil edilmişdi. Bu ərazinin dünya irs siyasına daxil edilməsi həm də o ərazilərin gələcəkdə mədəni irs dəyərlərinin canlandırılmasına, onların inkişafına rəvac verəcəkdir. Xınalıq Dövlət Tarix, Mədəniyyət və Etnografiya Qoruğu ərazisində mövcud olan zəngin mədəni turizm resursları sayəsində unikal mədəni və təbiət turizm məhsulları yaradılması mümkün olacaq. Bu da öz növbəsində köç yolunun keçdiyi kənd və qəsəbələrdə özünə məşğulluğu inkişaf etdirəcək. UNESCO-nun qərarı həmçinin xınalıq sakinlərinin köçəri mədəniyyətinin tanıdılmasına, o cümlədən köç yolu üzərindəki əsrlərlə yaşı olan maddi və qeyri-maddi mədəni irs nümunələrinin qorunmasına mühüm töhfə verəcək. Eləcə də bu yaxınlarda yaradılan Xınalıq və Köç yolu Dövlət Tarix, Mədəniyyət və Etnografiya Qoruğu həm yaylaq, həm qışlaq, həm də mövsümü köç yolunda ekoturizmin inkişafına xidmət edəcək, turizm məhsullarını əhatə edən sənaye genişlənəcək. Xınalıqın mədəni irs siyahısına daxil edilməsi burada turizm potensialının inkişafına öz töhfəsini verəcək. Əlbəttə bu əhalinin özünü məşğulluğunun artmasına, burada yeni turizm məhsullarının və turizm marşrutlarının yaranmasına təkan verəcək. Köç yolu sayəsində artıq biraz da daha diqqətli və marağı cəlb edir. Bu da xınalıların həyatında daha əhəmiyyətli bir rol oynayır. Necə ki, xınalılar artıq öz məhsullarını burada hazırladığı kənd təsərrüfatı məhsullarını birbaşa bazara çıxış olmadan elə burada yerində də sata biləcəklər. Yeri gəlmişkən qeyd edək ki, Dövlət Turizm Agentliyi və BMT-nin inkişaf proqramının birgə həyata keçirdiyi Azərbaycanın regionlarında dayanıqlı turizmin inkişafına dəstək layihəsi çərçivəsində Xınalıqda turistlərə qonaq ev istiqamətində xidmət göstərən 16 sahibkara su qızdırıcı, soba və qaz piltəsi təqdim olunub. Ramiz Ramazanlı, Polad Tahirov, Aysən Ələkbərova, İTV Xəbər, Quba.